İsrail-İran arasında artan gərginlik Azərbaycan turizminə də təsir eləyə bilər. Qlobal İnfoza danışan turizm eksperti Ceyhun Aşrov bildirib ki, bu kimi gərginliklər turistlərin səyahət qərarlarına mənfi təsir göstərir və səfərlər ya təxirə salınır, ya da alternativ istiqamətlər seçilir. 2024-cü ildə İrandan 210 min, İsraildən isə 29 min turistin Azərbaycana gəldiyi qeyd olunur. İrandan birbaşa uçuşların bərpası planlaşdırılsa da, hazırki vəziyyət buna əngəl törədib. Aşrov alternativ bazarlara, xüsusilə Çin və Türkiyəyə yönəlməyi tövsiyə edir. Ekspertin sözlərinə görə, xüsusilə Tehran və Təbrizdən planlaşdırılan birbaşa reyslər Azərbaycan turizminə ciddi töhfə verə bilərdi. Hazırki şəraitdə isə turizm şirkətləri yeni bazarlar axtarmalı, risklərin aradan qaldırılması üçün müxtəlif istiqamətlər üzrə strategiyalar hazırlamalıdır. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.